Xanımların bizə müraciət elədiyi gözəl mövzulardan biridir. Necə yaşlanmayaq, yaşlanmaq istəmirik, qocalmaq istəmirik doktor. Bunu necə eləyə bilərik ki, biz qocalmayaq və yaxud da gec qocalaq. Yaşlanma ilə bağlı bizə verilən suallarda əsas məsələ baxmaq lazımdır ki, yaşlanma necə bir prosesdir, necə baş verir, necə yaranır yaşlanma. İlk növbədə metabolizm prosesi və orqanizmdə gedən pozulmuş metabolizm nəticəsində çoxsaylı qırışların əmələ gəlməsinə səbəb olur. Bu bədəndə elastikliyin itməsi, kollagenliyin getməsi, dəri qırışlarının əmələ gəlməsi ilə özünü biruzə verməyə başlayır. Və bu andan etibarən də pasientlər müraciət eləyirlər ilk növbədə kosmetoloji prosedurlara. Və onları daha çox narahat eləyir göz üstü qırışların artması, yanaq hissələrinin düşməsi, göz ətrafı qaz ayağı deyilən o qırışların əmələ gəlməsindən başlayaraq daha erkən zamanda, məsələn 1 il yarım ərzində deyirlər üzümüzdə boşalma gedib və biz anidən bu boşalmanı daha çox biruzə verməyə başlayırıq ki, qarşısını ala bilmirik. Nə ilə bağlı olur? Bu yenə dediyimiz kimi metabolizm prosesinin pozulması və eyni zamanda bədəndə həddindən artıq kökəlmə, arıqlama prosesinin getməsi ilə bədən orqanizm alışa bilmir, dəri özünü bərpa eləyə bilmir və bununla da bağlı artıq ciddi boşluqlar yaranır dəridə, dərinin elastiki hissələri özünü toparlaya bilmir. Təbii ki, bu proseslərin gedişində boyunda venera həlqələrinin əmələ gəlməsi və eyni zamanda bunlarla bağlı aparılan kosmetoloji prosedurlar, botokslar və eyni zamanda kollagenlərin inyeksiyası uzun müddətli və son prosedur olaraq bunlara kömək etmədikdə cərrahi estetik müdaxiləyə müraciət etmələrdir. Hər bir pasientə yaşına görə və eyni zamanda vəziyyətinə görə, durumuna görə yanaşıb individual qərar çıxardıq. Çünki elə yaş qrupu var ki, onlara üz əməliyyatları, gəncləşdirmə əməliyyatları eləmək daha erkən sayılır. Bəzən 18-20 yaşında biz qocaldıq, üzümüz töküldü, düşdü deyə müraciət edənlər olur. Təbii ki, icra edilə bilməz bu əməliyyatlar onlara. Amma müəyyən zamandan sonra və ehtiyac duyulan hissələrdə, xüsusən də üz cizgilərində, üzün karkas hissəsi dediyimiz o smas hissəsində, yəni əzələ qrupunda baş verən boşalma bizi məcbur edir və biz mütləq şəkildə müdaxiləyə getməli oluruq. Çox yerlərdə, çox salonlarda, çox müdaxilələr edilib, yanlış müdaxilələrlə üzləşən pasientlər bizə müraciət edirlər. Həddindən artıq dərəcədə qulaq ətrafı kelloidləşmələr əmələ gəlir onlarda və kəsiklərdən sonra eybəcərliklər qalır. Eyni zamanda bu heç də effektli yanaşma olmur. Çünki əzələ qrupları hamısı öz yerində qalır, yalnız orada dəri hissələri kəsilib tikilmiş olur. Və bu qüsurların aradan qaldırılması ciddi şəkildə düzgün yanaşma tələb eləyir. Bu baxımdan da mütəxəssis ona düzgün əzələ qrupları üzərində işləməklə həm də dərini qədərincə çəkib tikilməsi və bunların hamısı ardıcıl şəkildə olunması vacib önəm daşıyır.